Bugün Sauron hədəfində məşhur Targovu və Targovda gəzişən, orada əyləşən, orada əsasən özlərinə sevgili axtaran, kişi müştəri axtaran qadınlarımız, qızlarımızdır. Bəlli xəstəliklə bağlı, yəni az bizə gəlirdi turistlər. Turistlər də ən çox mən nəzərdə tuturam kişi turistləri. Ərəblər, hindlilər, nə bilim, qeyri millətdən olan kişilər gəlirdilər. Amma o xəstəlik ərəfəsində demək olar ki, məhdudiyyət qoyulduğuna azalmışdı və hal-hazırda Targovu qaynayır. Ona görə qaynayır ki, baxırsan ki, baxan kimi, izləyən kimi görürsən xarici vətəndaşdır kişi. Ən çox kişilər orada çox tək tük halda, az hallarda xarici qadın vətəndaş görərsən ki, onlar orada olmur. Ancaq kişilər, ancaq axtarırlar. Qadınlar da əyləşiblər, 2-2, 3-3. Və onlar orada özlərinə gözləyirlər ki, qadınlarımız, o vətəndaşlar, xarici vətəndaşlar onlara yaxınlaşsın. Və kənardan daima mən də bir müşahidə etmişəm və qeyri bizim başqa Azərbaycanlılar da müşahidə idi və görürəm ki, qıcıqlanırlar, reaksiya verirlər. Dəfələrlə olub ki, mənim özümə də yaxınlaşıb deyiblər ki, siz fikir verirsiniz, bax Azərbaycanlı qadındır, orada əyləşibdir, o ərəb ona yaxınlaşdı, nə bilim hindili ona yaxınlaşdı, qeyrisi onlar, qadınlara yaxınlaşdı və onlar artıq danışıq aparırlar. Hara gedəcəklər, neçəyə gedəcəklər, nə bilim saatın filanı. Mən düşünürəm ki, bu söhbət ancaq belədir, başqa cür ola bilməz. Çox qəribədir ki, orada ancaq Azərbaycan qadınları əyləşir, özlərinə kişi müştəri axtarırlar. Orada rus qadınları əyləşmir. Orada nə bilim başqa ancaq Azərbaycan qadınları. İndi mən istəməzdim ki, Sauron hədəfində rayon, şəhər söhbəti idi. Amma orada qadınların çoxu rayon qadınlarımızdır. Çünki baxan kimi onların geyiminə, o dırnaqlarını da mütləq müşahidə edirəm. Qırmızı rəng çəkib, yarısı var, yarısı yoxdur. Göy rəng çəkib, yarısı var, yarısı yoxdur. Və onlardır. Əslində bu bizə eyibdir. Nə qədər sosial durumumuz aşağıda olsa, nə qədər sıxıntılı bir həyat yaşasaq da, nə qədər evimizdə nəyinsə soyuducuda olmadığını görsək də biz həyatımıza o kişiləri daxil etməməliyik. Sizcə onlar bizim haqqımızda nə düşünür? Mən bunu demirəm. Bunu bir neçə dəfə mən söhbət etmişəm. Ən çox ərəb kişilərlə onlar konkret olaraq deyib ki, biz Azərbaycana məqsədli gəlirik. Məqsədimiz odur ki, baxmayaraq onlar gələndə özlərinə 3-4 bilir ki, onlarda çox arvadlıq üstünlük verilir çox arvadlığa. Deyir, baxmayaraq gələndə bizim 3-4-5 həyat yoldaşımızı gətirmişik, oteldə yerləşdirmişik. Amma yenə də bizim məqsədimiz budur ki, biz Targovda o gəzişən, özlərinə müştəri axtaran, nə bilim bir-iki saatlıq sevgili axtaran qadınlara görə gəlirik. Yəni məqsədimiz budur ki, burada gəlib qadınlarla nə qədər neçə gün ki Azərbaycanda qalacağıq, onlarla bir yerdə yaşayaq, nə bilim sevgili olaq, eşq macəralarımız olsun. Qadınlar, qızlar, biraz möhkəm olaq, biraz səbirli olaq, həyatımıza tanımadığımız kişiləri salmayaq, evladlarımızı qoruyaq, ailəmizi qoruyaq.